Hamıya salam, bugün bizə kim baxırsa və izləyirsə bu günləri Likyon hazırlanmasını sizinlə paylaşıram. Demək ki, istifadə edirəm pomidor şirəsindən, artıq pomidor şirəsindən hazırlamışam. Hazırlamasını pomidorun pomidor şirəsində marinad konservləşdirilməsi videosunda paylaşmışam. Linkini burada paylaşıram. Baxmaq istəyənlə zəhmət çəkib baxsınlar. Baxdığınız üçün də çox-çox təşəkkür edirəm hamınıza. Demək ki, lazımdır təqribən 2 kilogram pomidorun şirəsini çəkmişəmsə, 1 kilogram biberdən istifadə edirəm, şirin biberdən. Mən adətən ölçü ilə götürmürəm bunu. 10 ədəd şirin biberdən istifadə edirəm, 1 ədəd acı biber. Əgər çox acı biber xoşlayarsınızsa, əlbəttə ki, ağız təminizə uyğun biraz çox artıq əlavə edin. Və 4 ədəddə ki, orta ölçüdə soğan. Və 1 kilogram biberə adətən yarım kilogram soğan əlavə edilir. Biberi də eləcə soğanı da uzun şəkildə, saman çubuğu şəklində doğradım. Əgər kub şəklində doğramaq istəyirsinizsə, xırda-xırda doğrayın. Yəni, hər ikisini eyni qaydada doğrayın. Pomidor şirəsini qaz sobasının üzərinə qoyuram. Məndə elektrik cəryanı ilə işləyir, yəqin bilirsiniz. Sonra isə yarım stəkan günəbaxan yağını içərisinə əlavə edirəm. Qarışdırıram. Qaynara düşdükdən sonra doğradığım biberləri və bir də ki soğanı içərisinə əlavə edirəm və bişməsini gözləyirəm. Orta temperaturda bişirirəm. Təqribən 20 dəqiqəyə bişir. Çox da çalışın bişməsin. Çünki bişdikdə artıq biberlər də parçalanmış olur. Sonra isə artıq qaz sobasını söndürürəm. Yəni ki, elektrikdən keçirdirəm bunu. Üzərinə bir xörək qaşığı. Ya üzüm sirkəsi və ya qutdakı mətbəxtdə işlətdiyimiz uksus, təqribən 7 və ya qutdakı 9% uksusdan istifadə edirəm, əlavə edirəm və qarışdırıram. Birbaşa isti-isti bankaların içərisində dökürəm. Bankaları qaynar su ilə, qapağı da eyni zamanda qaynar su ilə yaxşıca yuğuram. Yuduqdan sonra bunları içərisində boşaldıram. 15 dəqiqə qazana qaynar su əlavə edirəm və 15 dəqiqə mən bankanı qazının üzərində qaynadıram. Qaynatdıqdan sonra ağzını yaxşıca bağlayıram. 15 gün qaranlıq və sərin yerdə saxlayıram. Bugün də hazırladığım bu qədər bildiyimi sizlərlə paylaşdım. Siz də bildiklərinizi belə mənə yazmağı unutmayın. Sağollaşmıram, yenə də hələlik deyirəm. Təşəkkür edirəm hamınıza da, sağollaşmamışdan qabaq onu da deyim. Hamınıza təşəkkür edirəm mənə izlədiyiniz üçün, baxdığınız üçün. Yeni baxanlardan abunə yazılmağa hətta xahiş edərdim. Yenə də sağollaşmıram, yenə də təkrar hələlik deyirəm.